bildirdiğimiz kimi Səbail rayon ərazisində yerləşən obyektdə baş vermiş partlayış zamanı xəsarət alanlardan bir nəfər. 1999-cu il təvəllüdlü Fərqanə Eynullayeva bugün dünyasını dəyişib. Vəfat edən gənc qızın son görüntüləri sosial şəbəkələrdə yer alıb. Həmin görüntüləri təqdim edirik. Qeyd edək ki, vəfat edən gənc qız 60-62% və 3-cü dərəcəli yanıq xəsarəti ilə reanimasiyada olan kritik ağır xəstələrdən biri idi.